Bugün Elçin Cəfərov bizim qonağımızdı. Elçin, xoş gəlmişsən. Mikrofona zəhmət olmasa yaxın. Xoş gördük sizi. Dinləyicilər də xoş. Yəni xoş bizi eşitdilər. Eşitdilər, eyni zamanda izlədilər təbii ki. Mikrofona yaxın. Mübarək olsun. Bütün xalqımızın bayramını ürəkdən təbrik eləyirəm hamıya. Ruzi bərəkət arzu eləyirəm, gülləriz olmalarını arzu eləyirəm. Günlərinin əhvallarının həmişə xoş olmaqlarını arzu eləyirəm. Amin inşallah. Bugün də gəlmişik bayram günündə. Təşəkkür edirəm ki, bizi dəvət eləmişsiniz. Canlı-canlı bölüşəcəyik mahnılarımızı. Musiqiçilərimizi təqdim edəyək zəhmət olmasam. Musiqiçilərimiz çox kiçik bir sastavla gəlmişik. Heyətlə gəlmişsiniz. Heyətlə gəlmişik. Sazda Elçin, Şamil gitarada. Ondan sonra mikrofona yaxın. Ucarnikdə bizim Gena dostumuz. Sonra bas gitara Salih və klaviaturada Eşqin bizi müşayiət edəcək. Səs rejissorumuz Şamo. Əla, çox gözəl. Başlayacaq, bugünkü günümüz qəşən keçəcək. Birinci canlı ifa ilə başlayaq. Başlaya bilərikmi canlı ifa ilə? Başlayaq o zaman. Əlbəttə, canlı ifalar burada olandan sonra nə edək? İlk ifa nə olacaq? Ancaq canlı olacaq. Ancaq. Olsun, getdik. Getdik. Daha zülmettir geceler sensiz, küçeler sensiz yar. Mele hey ağlar, bebeğim sensiz, yüreğim sensiz yar. Yeter artık ayrılık, seni bugün çağırır ah yüreğimine. Sensizlik bir güllük mele bir sirli dünya gösterge et ama gösterge et gelişinde geçsin sensizlik hasretten daha tersirli sevda gösterge et ama gösterge et gel güllük bitsin sensizlik bir güllük mele bir sirli dünya gösterge et ama gösterge et gel gel gelişinde geçsin sensizlik hasretten daha tersirli sevda gösterge ama gösterge. Bebeğim sensiz, yüreğim sensiz yar. Yeter artık ayrılık, seni bugün çağırıram. Yüreğimin en güzel otağına. Hey! Güllük bitsin sensizlik, bir güllük mele bir sirli. Dünya göster geç, ama göster geç. Gel gelişinde geçsin sensizlik. Hasretten daha tersirli sevda gösterge et ama gösterge et gel güllük bitsin sensizlik bir güllük mene bir sirli dünya gösterge et ama gösterge et gel gelişinde geçsin sensizlik hasretten daha tersirli sevda gösterge et ama gösterge et. Sensizlik bir günlük mene bir sirli dünya göster geç ama göster geç gel gelişinde geçsin sensizlik hasretten daha tersirli sevda göster geç ama göster geç gel bugünlük bitsin sensizlik bir günlük mene bir sirli dünya göster geç ama göster geç gel gelişinde geçsin sensizlik hasretten daha tersirli
gösterge. Dünya gösterge, ama gösterge. Gel gel işinle geçsin sensizlik. Hesretten daha tersirli sevda gösterge, ama gösterge. Sağlıklı Mebe Salonu, Theodor Alexander'ın sponsorluğuyla Danışır Haser programı devam edecek. Reklam. Salohlu Mebil Fabriki 2000. yılda faaliyete başlamıştı ve tez zamanda Gelb regionundaki en büyük müesselerinden biri olmuştu. Esas faaliyet növü mebil istihsalçılarından biriydi. Hazırda Azerbaycan'ın en büyük müasir mebil istihsalçılarından biriydi. Ülke dahilinde birçok satış noktamız ile, hariçte ise birleşik ülkeye ettiğimiz ihracatla dünyada tanınan bir marka olma uğrunda ilerleyirik. Klasik, modern, avantgard üslubda mebillerle hizmetinizdeyik. Biz Saloğlu ailesi olarak müşterilerimize keyfiyyatlı ve müasir məhsullar təqdim etmək için çalışırıq. Saloğlu Mebel Mərkəzi, evinizin rahatlığı. Telefon 050-529-0979. Theodor Alexander dünyanın ən qabaqcıl mebel istehsalçılarındandır. Amerika Birləşmiş Ştatları istehsalı olan Theodor Alexander hər növdə klasik və avantgard model mebelləri ilə daim müştərilərin zövqünü oxşayır. Theodor Alexander 4000-dən artıq dizaynda zərif mebellər, işıqlandırma və aksesuarlar istehsal edir. İstehsalda yalnız ənənəvi əl işi sənətkarlığı və qədim üsullardan, müxtəlif dəyərli materiallardan istifadə olunur. Mebellər əsasən qırmızı ağac, albalı ağacı, palıd ağacı və s. dəyərli ağac köklərindən hazırlanır. Dünyanın 36 ölkəsində var və artıq Azərbaycana da təşrif buyurub. Ünvan: Akademik Həsən Əliyev 110C. Əlaqə nömrəsi 055-525-85-75. Reklam yerləşdirmək üçün 070-245-64-54. Saloğlu Mebel Salonu, Theodor Alexander'ın sponsorluğuyla Danışır Xəzər proqramı davam edir.
yüzden sordum sevgimi. Gören oldu mu? Ahı kim diyecek? Ellerden yad, ellerden al beni. Gözümün yaşını ahı kim silecek? Sevmiştim onu, sevmiştim bu kadar çok. Canımın içi esisim ya. Ağlama gözlerine tokunmasın bir aşk elinleri. Bilmedi hasretimi, üzülleri gönlüme vurdu ya. O bilmedi hislerimi, canımın içi esisim ya. Adını yazdım, köylere sevgilim, adını yazdım.
bu şəhərə Səni çox sevən qəlbimə də adını yazdım aylara illərə sevgi Bəli, MyVideo'da Xəzərin səsini dinləyə bilərsiniz. Bunun üçün KTV-də MyVideo kanalına keçid ala bilərsiniz və yaxud da ki, MyVideo az saytına daxil olaraq bizi izləmək şansınız, imkanınız var. Bugün Elçin Cəfərov bizim qonağımızdır. Elçinin mini solo konserti keçirilir. Elçin, ümumiyyətlə, bugünə qədər konsert keçirmişdir mi? Solo konsertin olmuşdur mu? Kiçik konsertlər verməyə başlamışıq. Bu yaxında keyfidəmdə doldu bu arada, 8 mart günü ilə bağlı. Biz də bugün keyfidəmdə hədiyə bir kupon verəcəyik inşallah 2 nəfərik. Bəli, ümumiyyətlə nəzərdə tutmuşuq bu kollektivlə. Bir yerdə, yəni kiçik konsertlərdən başlayaraq böyük konsertlərə inşallah. İnşallah, elə bu gün də elə əsas konsertlərdən biridir ki, 2 saat ərzində həm MyVideo vasitəsindən izləyirlər və eyni zamanda Xəzər FM dinləyiciləri də dinləyə bilirlər. Və dinləyicilərimiz də. Mən danışmaq istəyirəm, niyə Kino Komedia filmindən? Bu Tanış film gəlsin. Haqqında əməlli başlı yaxşı söz söhbətlər gəzir. 16 martdan itibarən bütün kino teatrlarda olacaq. Uzun illər ölkəmizin hüdudlarından kənarda məhkumluq həyatı yaşayan Asiman nəhayət ki, vətənə geri dönür. Onu qarşılayan uşaqlı dostu İsa Balanın həmişəki kimi problemləri olduğu məlum olur. Evlənməyə hazırlaşan Asimana da pul lazım olduğundan asan yola pul qazanmağa qərar verirlər. Lakin fərsizliklər ucbatından nəinki pul qazanırlar, əksinə mafiyaya borclanırlar. Çıxış yolunu isə Asiman kəndlərinə gedərək babasından qalma zinger tikiş maşını gətirib satmağı da görür. Lakin bu elə də asan olmayacaq. Əsir macəralar isə məhz kənddə baş verir. 16 martdan etibarən hörmətli dinləyicilərimiz və izləyicilərimiz bütün kino teatrlarda olacaq. Sabah da inşallah biz Fira ilə onun qala gecəsində eyni. Niyə Kino Komedia filmini? Gəlmişkən təbrik edirəm dostlarımızı. Fərdanı, Müşfiqi. Təbrik edirəm. Onlar məncə çox qəşəng bir film olacaq həqiqətən də. Onsuz da baxımlıdırlar. Niyə də mənimlə gəlir ki, maraqlı olacaq. İnşallah. Uğurlu olsun bütün dostlarımız üçün də. Və bu arada sualımız hazırlanır Fira. Yoxsa bir azdan deyək. Artıq demək olar ki, hazırdır. Bir dənə gizlətmə işarələri aparıram. Aha. Olmaz axı görsənsin. Aha, yaxşı. Sualımızı verəcəyik. Sualımızı doğru düzgün cavablayan ilk dinləyicimiz Keyfidəm restoranına 2 nəfərlik hədiyyə kuponu qazanacaq bizdən. Daha sonra ikinci yarışmamızda olacaq. İkinci yarışmamızın da qalibi bizdən niyə Kino Komedia filminə bilet qazanmış olacaq. Amma sualımız hazırdırsa artıq ünvanlayaq. Hazırdır. Artıq ünvanlayaq. Getdik. Və Instagram sosial şəbəkəsinə dəvət edirəm bizim bütün izləyicilərimizi. Gəlirsiniz Xəzər, Xətaşağdan FM, Xətaşağdan 103 səhifəsinə və orada sual paylaşdım. Keçmişdə tibb bacılarının papaqlarında hansı simvol olurdu? Bax, bu simvolu tapın və biz niyə Kino Komedia filminə iki nəfəri gəlir? Yox, keyfi demə. Birinci keyfi demə veririk. Keyfi demə verək. Əsas çətin sualı mən saxlayacağım niyə Kino Komedia filminə. Niyə biraz maraqlı olsun da ona görə. Niyə çətin? Biraz intisarda saxlamaq istəyirəm ona görə. İstəmirsən qalib olsunlar. Yox, baxın? Olsunlar da paxıllıq eləmirəm. Mən paxıllıq eləsəydim bizim dinləyicilərimiz, bəzi dinləyicilərimiz var idi. Bir günə bütün proqramlardan, bütün radiolar. Çətin sualı çətin adamı var da o cavab. Ay sağ ol, ona görə. O belə deyil, paxıldı vermək istəmir, o istəyir getmək. Ona görə. Ne yaxşı, onsuz da mənim dəvət tamam gəlib gedəcəm mən. Heç. Odur ki, paylaşdım daxil olun Instagramda. Xəzər Xət Aşağıdan FM, Xət Aşağıdan 103 səhifəsinə və sualımıza düzgün cavab verin. İki nəfərlik keyfidəmə kupon qazanın. Bu il üçün başqa nə yeniliklər var için? Bu il üçün mahnılarımız var. Ümumiyyətlə, keçən nə ilə yadda qaldı belə daha çox? Keçən il təbii ki, nə ilə mənim karyeramda? Karyeramda o qədər deməzdim, həyatımda. Şəxsi həyatında? Şəxsi həyatımda. Allah xoşbəxt eləsin. Təşəkkür edirəm, çox sağ olun. Karyeramda da oldu, sadəcə olaraq o onu üstələdi deyəni. Aydın məsələdir. Yəni o tərəfdən... Amma aile həyatı da gözəl həyatdı. Belə, yəni desək, təbii ki, təbii ki. Amma biz, yəni... Bunlara baxmayaraq biz işimizi də gördük. İndi də işlərimizi 2017-ci çox yüksək. Nəsə bir partlayış, bir mahnı gələcəkmi? Nəsə bir hədəfdə var mı? Biz mahnılarımızı yazırıq. Yəni, amma parti partlamayacaq, sən o dərəcədə maraqlandırmadın. Çünki bir müddət var idi ki, biz bunları rahat şəkildə deyə bilirdik. Yəni, ki, bu mahnı çıxardacam və seviləcək. Aha. Amma indi elə bir zamana gəlib çıxmışıq ki... Bilmək olmur. Təxmin eləmək olmur. Yəni, düzdür. Necə deyim, bir az faiz yəni hiss edirsən ki, bu seviləcək ya yox. Aydındır. Bizim 4 dəqiqə vaxtımız var reklama qədər. Mən istəyirəm ki, bir canlı ifaya keçid alaq. Olarmı? Amma bir balaca templi, ritmik, qəşəng, pop tərzli bir mahnı olsun. Tamam, buyur, tamam. İfanı da dinləyək. Thank you.
bir sürü gülenmez sonuçlara gör ki hardasan. Kiminle yoldasan tık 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 kıvatsın. Egrebin yine durmaya zaman bak ki hardasan. Belki gayrimeçhuldasan dursun. İndi sussun herkes dikkat bile bir zatım var. Sevmirem bir defa görüp aşık olanlar sevmirem. Sutkadan in defa zenk vuranlar sevmirem. Kimler görüp gezmişem araları sevmirem. Kıymet ucuz tuzsuz yalanları sevmirem. Yok pissiz eğlence ritmi tutmuşum bitmesin gece karnavaldasan. Benimle buradasan tes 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 fırlansın. Valda musiki sense fondasan ayrı tondasan. Nar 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 nar. Dursun iyi bir sussun herkes dikkat böyle bir izahatım var. Görüp aşık olanları sevmirem. Sutkadan indefe zeng vuranları sevmirem. Kimler görüp gezmişem haraları sevmirem. Kıymet ucuz susuz yalanları sevmirem. İstedim arzular gerçeği olsun. Kalbime benim de bir sevgi dolsun. Gözledim, gözledim geler diye. O ilk ve son olsun. İstedim arzular gerçeği olsun. Kalbime benim de bir sevgi dolsun. Gözledim, gözledim gelir diye. O ilk ve son olsun. Bir o yana, bir bu yana. Zor olsa da bir geçti günlerimiz. Ah neler, nelerden geçtik. Biz bu yolu ikimiz seçtik. Ay sevgilim bu hisleri bizim kimi? Bilen var mı sevgili bizim kimi? Duyan var mı tadıp gören? Bilen var mı? Sevgilim bu hisleri bizim kimi? Bilen var mı sevgili bizim kimi? Duyan var mı tadıp gören? Bilen var mı? Gel gideyim yol bizi yorsa yorsun. Sen yanımda ol yok kimsen olsun. Sevgilim bir ömürlüğü hem de bir ol ilk ve son olsun. Bir o yana bir bu yana. Zor olsa da bir geç
geçti günlerimiz. Ah neler, nelerden geçti. Biz bu yolu ikili seçtik. Ay sevgilim, bu hisleri bizim kimi? Bilen var mı sevgini bizim kimi? Duyan var mı tadı? Sevgilim, bu hisleri bizim kimi? Bilen var mı sevgini bizim kimi? Duyan var mı tadıp gören? Bilen var mı? Var mı tadıp gören, bilen var mı? Ay sevgilim, sevgilim, duyan var mı tadıp gören, bilen var mı? Sevgilim. Çok şey. Esin Cefer'in bugün mini solo konserini hem izleyirsiniz hem de Kimay Video vasıtasıyla hem dinleyirsiniz. Aynı zamanda isterim bizim sosyal şebekede yazılan sualımızın cevabını ve elbette ki mesaj bölmemize, Instagram'a gelen şehirleri de okuyayım ve bir daha kaydedeyim ki siz bize Instagram'da yazabilirsiniz. Bunun için 055-203-101 bizim WhatsApp numaramızdır. İsteyleriniz, teklifleriniz, yüreğinizden hansı söz geçirse yazın gelsin. Biz de büyük memnuniyetle seslendireyim. Ama Instagram sosyal şebekemizde olan müsabakamıza gelince hazır galibi müeyyen edek mi? Galibi müeyyen edeyek. Çok sade sual vermiştik. Sade sual vermiştik. Keşmişte tip bacılarının papaklarına hansı simvollar olurdu? Evvelce yazılanları okuyayım. Üste gel işaresi olurdu. Sarmaşan ilan olurdu. Ocak çekilirdi. Tongal galanırdı. Orak şekli olurdu. Yani böyle garbe fikirler gelip. Aynı zamanda taksura ne yazdılar? Üste gel işaresi. Aha. Yazılanlar var. Doğru cevap yoktu. Bizim ümumiyyətlə çıxanlar var ama tam çıxara bilmirəm də. Yəni bizə lazımdır ki əslində yazıbla bir çoxlar. Axşam göyə baxanda nə görürsüz? Bir çoxları yazıb ki ay ulduzu olub, ay para olub ama ən düzgün yazılan ay. Ay. Yəni ay şey, ay para yoxsa ay götürək. Ay varsa ay da götürə bilərik. Ay para hansı birinci yazıbsa? Əslində normal. Ay para birinci yazılıb. Əslində ay para. Ay para elə sadəcə elə ayın bir yarım hissəsi, yarım hissəsi elə odur. Kremen Xətəşahdan 98-i biz qalib elan edirik. Çünki o bizdən bu günləri keyfidəmə 2 nəfərlik kupon hədiyyə qazandı. Ay ulduz yazanları niyə qalib elan eləmir? Çünki orada ulduz da var. Biz isə bir işarə. Bizə ay lazım idi. Bəli, təbrik edirik sizi. Həyatım, necəsən? Nə edirsən? Belə də, sən soruşanı yaxşı, axır ki yadıma düşdüm deyəsən. Nə olub, yenə burnunu sallamsan? Sənə nə olub, bugün evliliyimizin bir ilidir. Bir romantik hədiyə də görmədim, səndən. Can, məndən yox, keyfidəmdən görərsən. Axşam səni keyfidəm aparacam. Canlı akustik musiqi, dadlı təamlar, məsələ sənin üçün. Görək də. Bax belə, keyfidəmə hədiyə kuponumuzu verdi. İkinci sualımızı Firam. Artıq paylaşa bilərəm. Bu arada ikinci sualımız da hazırdır. İkinci sualımız da çox maraqlıdır. Belə ki, kimsə huşunu itirdikdə, insanlar toplaşaraq kütləni açıb, yol verin deyərək qışqıran şəxsin sizcə peşəsinin adı nədir? Bir daha təkrar edirəm. Bildim. Kimsə huşunu itirdikdə, insanlar toplaşan, kütləni aşıb, yol verin deyərək qışqıran şəxsin peşəsinin adı nədir? Yazın, göndərin bunu.
Yazın Instagram'da Hezer aşağıdan kat, FM aşağıdan kat 103 sayfasında. Yazın gönderin ki biz de size niye kendi komedi filmine iki neferlik bilet hediye verey. Ve bu arada 055-203-103 bizim WhatsApp numaramızda hürmetli dinleyicilerimiz. Eşin Ceferov'dan bugün hansı ifaları eşitmeyi istiyersiniz ikinci saatimizde? Bak bununla da bağlı yazıp gönderebilirsiniz. Öz ürey sözlerinizi yazıp gönderebilirsiniz. Mesajlarımız var ne diyorsun Firan? Var var okuyorum böyle memnuniyetle. Çünkü sualımızı da artık paylaşımımızı ettim. İnşallah da ki düzgün cevap gelir maraqlı olar. Yazak okuyak göreyim ne yazıblar. Azer Bey, Firan Hanım her vaxtınız xeyir. Qonağınız elçini de müğannini de salamlamak istedim. Musiqiçilerini de salamlayıram. İlahır çərşənbələri, bayramları mübarek olsun deyirəm. Hər birinizi təbrik edirəm. Adını yazdım açılan səhər. Musiqisini de ifa etse çok sevinirim. Səhmin idi Fəliyana. Onu oxuduq məncə. Oxuduq artıq, bəli. Azər bəy, qardaşım Firuz xan, sizi salamlayıram. Axır çərşənbə, axır çərşənbəniz də mübarək olsun deyirəm. Doğmalarınızı hər zaman süfrənizdə bərəkət olsun. Eyni zamanda dəvət etdiyiniz müğənni Elçini də salamlamaq istəyirəm. Burdan da dostuma demək istəyirəm ki, sənin nömrən silinib, məni təbrik etmək istəsən, xahiş edirəm mənə vızvat nömrən düşsün. Elman Səbirabadlı. Maraqlıdır bizim vasitəmizdə nömrəsini də yazıb. Yəqin ki dilliyi ilə ola bilər, qeyd edeyim. 055-438-0138 itirilənləri axtarırıq. Və 92-46 işverən rubrikasının nömrəsidir. Yəni işverən Azər və işverən Firam sizi işlə təmin edilməyə çalışır. Bəli, əgər sizin hal-hazırda işə ehtiyacınız varsa, o zaman istənilən mobil operatordan işverən sözünü 92-46-ya göndərməyiniz xahiş olunur. Elçi Mefir xanım, Azər bəy, sizi salamlayıram. İnşallah gələn il çərşənbə və bayramlarınızı əlbəttə ki, Qarabağda keçirməyinizi sevinirəm. Yazan Rüfət idi. Təşəkkür edirik Rüfət. Bizim üçün də xoşdur ki, özəl sözlər yazırsınız. Eyni zamanda bizi burada şişirdirlər. Əmrah bizə şəkərbirə paxlavaların şəklini göndərir. Və deyir ki, çay varsa gətirim. Əmrah, sən göndər. Sən göndər, çay təşkil edəyəm. Biz çay taparıq, özəl-özəl şəkərbiralardır. Bax, göndər. Axsudan bura yol elə də böyük deyil. Fira, canlı ifalarımıza keçid alaq Elçinin ifasında. Bugün Elçinin mini solo konsertidir. Növbədə nə olacaq? Növbədə Kənan Doğulu'nun repertuarına. Tutamıyorum zamanı. Yoxsa nə? Kaldı. Aşk ilə yap. Aşk ilə nə yaparsın? Nə yaparsın? Nə eləyirsən elə, doğrudan sevgini elə. Eşqlə eləmək lazımdır. Wow. Ki onun da nəticəsi gözəl olsun. Nə yaparsan yap. Aşk ilə yap. Getdik. İndi Elçin deyəcəyəm. Azaptır. Canına canan bulursa insan tamamdır. Tatlı dil yılanı deliğinden çıkartır. Bunca şair yanılmış olabilir mi? Ey gönüllerin efendisi aşk, yağ üzerime toprak gibi ıslat. Vay gönüllerin ta kendisi aşk, sorgusuz sualsiz emrinde bu zat. Ne yaparsan yap, aşk ile yap. Ne dedindi, nasıl dedin olay. Açılır kapılar ardına kadar. Kalpten gülersen kan detay, gerisi kolay. Ne yaparsan yap, aşk ile yap. Ne dedindi, nasıl dedin olay. Açılır kapılar ardına kadar. Kalpten gülersen kalanı detay, görüşü kolay. Denizden başkası azaptır. Canına canan bulursa insan tamamdır. Tatlı dil yılanı derinden çıkartır. Bunca şair yanılmış olabilir mi? Ey gönüllerin
efendisi aşk. Yağ üzerime toprak gibi ıslat. Vay gönüllerin ta kendisi aşk. Sorgusuz sualsiz emrinde bu zat. Ne yaparsan yap, aşk ile yap. Ne dedin ki, nasıl dedin olay. Açılır kapılar ardına kadar. Kalpten gülersen kalana detay. Gerisi kolay. Ne yaparsan yap, yap. Aşk ile yap. Ne dedin ki, nasıl dedin olay. Açılır kapılar ardına kadar. Kalpten gülersen kalan detay. Gerisi kolay. Ne yaparsan yap, aşk ile yap. Ne dedin di, nasıl dedin olay. Açılır kapılar ardına kadar. Kalpten gülersen kalan detay. Gerisi kolay. Kalan detay. Gerisi kolay, kalan detay, gerisi kolay. Bravo, çok güzel. Eşin Cefervan'ın ifasında Ne Yaparsan Yap, Aşk ile Yap, Kenan Doğulu repertuarından seslenmiş oldu. Geçen şekilde ifade edin hakikaten de. Müzik işlerimiz de çok güzel şekilde müşahit edildiler. Ellerine sağlık. Doğulu'nun terzi de benim terzime uygundu. Hı-hı. Ona göre biz de... Daha çok kimler dinliyor senin ümmetle? Harici estradadan, yerli estradadan. Türk estradasını dinliyorum. Daha çok kimleri mesela şu an? Daha çok mesela şu pop müzikisinden Tarkan'ı dinliyordum. Ve dinliyorum da. Sadece olarak teze mahnılar yani çıkartmıyor diye ne indi. Çok son önemli. Takdim elediği oldu Türk Sanat Müziksel albümü oldu. Bəli. O tip mahnılar da sevirəm ümumiyyətlə. Sadece olarak teze mahnılar. Yani pop tarzı. Bak görürsünüz öyle bir dönem yaranıb ki Tarkan belə çətinlik çəkir yani mahnı sevdirməyə. Ama Tarkan bir de müsahabelerin birinde bir ifade vardı. Bilmem rastlaşmıştın yoksa yok. Tarkan demiş ki 20 yıl bundan sonraki bütün mahnılar okuyacağım. Olarak da böyle hazırdın dedin. Olabilir. Yani sadece olur. Onlar her şeyin öz zamanını gözlüyorlar. Lazım olan anda. Çıktı, iki mahnı çıktı Tarkan'ın ifasında. Bakırsan ki yani o şıkıdığım şımarık terzinde, bəli, o Dudu albumu değil, kuzu terzinde değil. Bundan biraz hamında olabilir. Olabilir tabii yani, ki. Olabilir. Peki yerli ifaçılardan, yerli sənətçilərdən? Yerli ifaçılardan dinliyorum. Ümumiyyətlə gənc sənətçilərimizi dinliyorum. Sevirəm de ifalarını. Son zamanlar İlham xanım repertuarından Samik gözəl bir mahnı oxuyub. Aha. O çox xoşuma gəlir. Zəng vurub təbrik də eləmişəm bu mahnıya görə. Daha sonra? Ondan sonra... Bax, Sevdə Heyvayla sənin çox qəşəng bir duetin alınmışdı. Səni sevirəm alınmışdı. Ay, sağ ol. Səni sevirəm. Bəlkə onun bir davamını, bir o tərz bir şey hazırlayırsan. Ardı gəldi. Gətirdilər, amma onun davamını yox. Yəni Sevda xanım artıq duet oxudu. Ceyhun Qala ilə duet oxudular. Yəni olsun, yəni o da yəni, gözəl mahnıdır. Ulduz xanımlarımız az deyil səhnədə. Bəli, təbii ki. Bəlkə kiminləsə başqası ilə. Ola bilər, ümumiyyətlə duet hələ fikirləşmirəm. Çünki gücü ancaq öz üzərimə qoymuşam. Yəni mahnılarım var ki, onlar üzərində işləyirəm. İnşallah konsertə doğru gedirik. Ümumiyyətlə duet ortağı tapmaq çətindir mi? Çətin deyil. Çətin deyil. Məsələn, bax, niyə mən Səidə oxudular? Olar çox gözəl alındı. Çox qəşəng alındı. Yer gəlmişkən o türk mahnısını, yəni mən məsləhət görmüşdüm, əgər deyiblərsə. Deməyiblər. Yox, onu deməyiblər, o barədə niyəm deməyib. Niyəm, görüşəcək yaxın günlərdə. Amma mənə demişdi ki, demişəm, eyb yox olsun. Bizə deməyib. Başqa nisbəti ilə təbrik edirik. Amma bir söz deyim, məsələn, bax, dostlarımız inciməsin. Ayazla Günay da oxudula bir yerdə. Həmin Ərəfədə özü də oxudula, biz Niyəmgildən sonra. Amma məsələn, Niyəmgildən Səidən tutduğu qədər onları da elə tutmadı. Bəli, çünki... Həmin Ərəfədə hansı mahnılar tutdu? Cəm, yayda çıxarıldı da, səhv eləmirəmsə. Bir, Röya ilə Mir Yusifin dueti qəşəng tutdu. Röya onlardan öncə deydi, bəli. Aha, bir Röya ilə Mir Yusif bir dənəmsən, bir də ki, Niyanla Səidənin ifası. Yəni, qış dövrünü yaxın zamanlarda artıq çıxdı ikisi bir günlə. Yıldız Usmanovanın mahnısıdır o, mənim çox sevdiyim mahnıdır, onu mən qulaq asırdım. Sadəcə olaraq Niyamın ifasında onu görürdüm.
Yani görürdüm o mahnını ki niyanda çok güzel alınabilir. Ama geçen yalında çok güzel alındı. Çok seydenen ümmetle yani ikisi bir arada çok yani güzel alındı. Dostlarımız incimesin hakikaten de. Şahsen mesela Ayaz'ı çok sevirəm. Günay'a da çok büyük bir hürmetim var. Ama nedense deyirəm de ben o musiqini onlarda elə duyabilmedim. Bilmem onlar bak Zarafat Çanadeyi yedizdirmediler. Onlar mənə onu sevdirdiler bir adi musiqi kimi. Ama Niyam kimi, Səidə kimi, Röya kimi, Yusuf kimi qəlbimə sala bilmədilər onu. Bir çox duetler olurdu. Yani çok güzel idi, bəli. Güzel, güzel de ifa eləmişdilər. Yani kimin hakkını yerinlerdi. Bəli, bəli, yo, yo. Ama ki... İşte güzel ifaçıdır. Yani ki, o bir şans məsələsi de. Şans. Mesela, o kadar işləyirsən, əziyyət çəkirsən. Məsəl üçün, mahnını işləyirsən 4-5 ay çıxardırsan ortaya. Ama bəzən görürsən ki, nəticəni de verə bilmir. Gəlin biriyle, bu söhbətimiz devam edəyək. Programımızın ikinci saatında indi artıq xəbərlərin vaxtıdır. Xəbərlərdən dərhal sonra, qayıtdıqdan sonra bərabər olacaq. Və eyni zamanda sualımızın cavabını yazmağı unutmursunuz. Hələ ki, səhv cavablar gəlib. Getdik. Seni sevirəm. Seni sevirəm. Seni sevirəm. Seni sevirəm. Göylər heyran qaldı. Sen tek varlığa herkes kalbin verdi bir gün salmadı sorağa her fesil bir renk tek oldu radu ki her şeyden geçer. Yoktur ki eşkinden.
Danışır Keser ikinci saatine keşif almış oldu değerli dinleyicilerimiz ve My Video vasıtasıyla bizi izleyen izleyicilerimiz. Bugün Elçin Cəfərov bizim qonağımızdı. Bu ilaxır çərşənbədə öz mini solo konserti ilə dinleyicilerimizi ve izleyicilerimizi imkan daxilində feyziyə verməyə çalışır. Aha, tezden. Bəli, çalışırıq əlbəttə ki feyziyə verməyə. Mahnılarımızı gətirmişik ki, onlar da zövq alsınlar, biz də zövq alaq, ifa edək onlar üçün. Və rəqs edək eyni zamanda. Və bu arada Firam, keçid alın dostlarımızdan danışaq. Çünki həqiqətən də dostlarımızdan elə bir xəbər gəlir ki, onda orada nə musiqini dinləməyə, rəqs etməyə də vaxtıdır. Belə ki, Saloğulda bir dənə möhtəşəm kampaniya var ki, bir dənə möhtəşəm kampaniya start verdi ki, bu Novruz bayramı ərəfəsində. Demək siz 1590 manatı görün nələr əldə edə bilərsiniz. Yataq otağı, qonaq otağı, yumuşaq divan kreslo dəsti, jurnal masası, müxtəlif hədiyələr hamısı birlikdə 28 ədəd olmaqla cəmi 1590 manatı. Qiymət çox mükəmməldir. Bunun üçün Ulduz 14.41-ə yığırsınız. Evinizə yaxın olan Saloğlu günü bugün gedirsiniz. Sən Saloğlu Mebi salondan danışdın. Mən sizə danışmaq istəyirəm Teodor Aleksandrdan. Teodor Aleksandr dünyanın ən qabaqcıl mebel istehsalçılarından da. Amerika Birləşmiş Ştatları istehsal olan Teodor Aleksandr hər növdə klasik və avantqard modelləri ilə daimi olaraq müştərilərin zövqünü oxşuyur. Teodor Aleksandr 4000-dən artıq dizaynlı sərf mebellər, işıqlandırma və aksesuarları istehsal edir. İstehsalda yalnız ənənəvi, ərişi sənətkarlığı və qədim üsullardan, müxtəlif dəyəri materiallardan istifadə olunur. Mebellər əsasən qırmızı ağac, albalı ağacı, bald ağacı və s. dəyərli ağac növlərindən hazırlanır. Mebellərdə olan hər bir mozaika xüsusi növ ağaclardan və ağac köklərindən hazırlanır. Dünyanın 36 ölkəsində var və artıq Azərbaycana da təşrif buyurub. Ünvan Akademik Həsən Əliyev 110C 055 525 8575. Biz isə əlbəttə sizə iş verən haqqında da məlumat vermək istəyirik. Belə ki, əgər hələ də işsizsinizsə, iş axtarırsınızsa, o zaman Ulduz yox, üzr istəyirəm, o zaman 9246-ya istənilən mobil operatordan iş verənizə özünü yazın, göndərin ki, işlə təminatınızı iş verən Azərli, iş verən Fira cavabdeh olsun. Və bu arada Fira danışaq, niyə Kino Komediya filmindən? Dinləyicilərimiz və izləyicilərimizi bir daha məlumatlandıraq ki, Niyə Kino Komediya filminin artıq sabah qala gecəsidir. Hamımız orada olacaq, dostlarımıza dəstək olacaq və inanırıq ki, bu Niyə Kino Komediya filmi olduqca seviləcək. Çünki istər Fərdanın, istər Müşfiqin istedadına hər birimiz bələdik və tamaşaçılar da o cümlədən hər birinə uğurlar arzuluyuruq və Niyə Kino Komediya filmi haqqında qısa bir məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Uzun illər ölkəmizin hüdudlarından kənarda məhkumluq həyatı yaşayan Aysiman nəhayət ki, vətənə geri dönür. Onu qarşılayan uşaqlıq dostu İsabalanın həmişəkin problemləri olduğu məlum olur. Evlənməyə hazırlaşan Aysimana da pul lazım olduğundan asan yola pul qazanmağa qərar verirlər. Lakin fərsizlikləri ucbatından nəinki pul qazanırlar, əksinə mafiyaya borclanırlar. Çıxış yolunu isə Aysiman kəndlərindən gedərək babasından qalma zinger tikiş maşınını gətirib satmağı da görür. Lakin bu elə də asan olmayacaq. Əsir macəralar isə məhz kənddə baş verir. 16 martdan etibarən bütün kinoteatrlarda olacaq. Biz də sual vermişdik. Məhz bu Niyə Kino Komediya filminə hədiyə qazanmaq istəyən, bilet qazanmaq istəyən dinləyicilərimiz üçün. 47 dənə şərh gəlib. Özü müxtəlif gülməli əvvəl onları sayım sonra düzdür. Birinci sualı deyək. Demək ki, belə kimsə huşunu itirdikdə insanlar toplaşan kütləni aşıb yol verin deyərək qışqıran o şəxsin peşəsinin adı nədir sizcə? Demək yazıblar, Allah bəndəsi, təcili tibbi yardım, onun peşəsi insanlara kömək etməkdir. Bilici, Superman, sürücü, Batman, skoru, can qurtaran, savab qazanan, mühafizə polisi, daha sonra təcili yardım şoferi, qoca xalalar, elə oxuyuram, biraz ardı qabaqda güləcəksə narahat olma, qoca xalalar, sonra, ambulans, sonra, polis, tibb bacısı, kösamra nəidiyyəti var bilmirəm, fəvqəladə hallar nazirliyi, daha sonra şəfqət bacısı, xəstənin yaxını, yol polisi, ən maraqlısı buydu, şüvən. Şüvən? Kimsə şüvən yeri gəlir, hər şəkdən yoldan. Mütəxəssis. Nə mütəxəssisi, yaxşı. Bilmirəm nə mütəxəssisi, amma dizgin cavab əlbəttə ki... Zərgər yazan yox idi sən canlara. Dizgin yazan isə əlbəttə həkim peşəsidir ki, Gülüşü 24 bunu birinci yazdı və qalib oldu. Sizi təbrik edirik. Nəticədə dinləyicimiz Niyə Kino Komediya filminə 2 nəfəri hədiyə kuponu qazandı. Səyfə səyfə qarışdırdım olanları, bitənləri vərəqlədim həyatımı başdan. Dedim görüm ürəyimdə bir dəfəlik itənləri, taparam mı sözüm ona?
sözüm ona. Sayfa sayfa karıştırdım olanları, bitenleri, verekledim hayatımı baştan. Dedim görüm yüreğimde bir defelik itenleri, tafaram mı sözüm ona, sözüm ona. Her şeyini sevdim, senin her şeyini sevdim. Ama bir cabımı senden görmeyi istemezdim. Besti daha bestim, neydin besti daha bestim. Sözüm ona, sözüm ona. Bağışladım geçmişinden kalanları, susturardım bile bile sebebini benden soranları. Göz yumardım döne döne danıştırdım yalanları. Ne bileydim yaşayıram, danışmadım ben mehebbet nağınları. Aldanardım kime göre neye göre birçok sualları. Sorgulardım döne döne danıştırdım yalanlar. Ne bileydim yaşayıram son anları. Sevdim senin her şeyini sevdim. Ama bir cebunu senden görmeyi istemezdim. Besti daha bezdim, neyim besti daha bezdim. Sözüm ona, sözüm ona. Bağışladım geçmişinden kalanları. Susturardım bile bile sebebini benden soranları. Sorgulardım döne döne danıştığım yalanlar. Ne bileydim yaşayıram. Danışmadım ben mehebbet nağınları. Aldanardım kime göre neye göre birçok sualları. Sorgulardım döne döne danıştığım yalanları. Yaşayırım son anları. Geçmişinden kalanları sorgulardım bile bile sebebini benden soranları. Göz yuvardım döne döne danıştığım yalanları. Ne bileydim yaşayıram. Aldanardım kime göre neye göre birçok sualları. Sorgulardım döne döne danıştığım yalanları. Yaşayırım son anları. Hayatımda en değerli hadiseydi onu görmek. Belki bir bakışa
belki de bir söze vurulmuştum. Ne bileyim, hayat o kadar güzeldi ki onu sevirdim. Gitmeyini hiç istemezdim. Seni söyleme gülüm, incinme. Canımın içi iki gözüm, sakın küsme. Bana hediye bırak bütün kederleri. Ben ağlarım ikimizin yerine. Üzülme canım, incinme. Canımın içi iki gözüm, sakın küsme. Bana hediye bırak bütün kederleri. Ben ağlarım ikimizin yerine. Sen üzülme. Danışır Kayser Özahar'ın devam edildi değerli dinleyicilerimiz. Biz bugün neyle meşriye için?
Senin bugün mini solo bugün... konsertin gelir. Ben de içerisinde bir konak olup isminde gelmiş abi. Ben aslında sana da dedim. Dinleyiciler de bilsinler ki bu süre sessiz sahibi. Yani ben öyle gel ki mahnılar çatmalıdır. Azerbaycan'da da yani bu stile ihtiyaç var. Hı-hı. Çok büyük memnuniyetle ben mahnılar da yazabilirim. Yani ümumiyyətlə nəzərdə tutmuşam ki, ümumiyyətlə gənc ifaçlarla işləyim. Edə bilər yəsində, bir gənə nərsə edə bilər inşallah. Bəlkə bir ekspront bir şey edək, ekspront olaraq. Edəyək mi? Teomandan paramparça. Teomandan paramparça. Gettik. Son, iki, üç, dört. Saatim yok, tam olarak bilemem. Biraz şarap önceydi, nasıl oluyor? Vakit bir türlü geçmezken yıllar hayatlar geçiyor. Kıyıp bir bavul gibiyim hava alanında ya da boş bir yüzme. Yavuzun sonbaharda çok mu ayıp, hala mutluluk istemek, neyse zaten hiç halim yok. Bugün benim doğum günüm, hem sarhoşum hem yastayım. Bir vardı bu resim üstünde, babamın öldüğü yaştayım. Bugün benim doğum günüm, kelimeler büyüyor ağzımda. Paramparça, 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 paramparça. Bak Berem, bu da farklı bir düet oldu. Bence pis olmadı. Ya, ha? Bu bizim mikrofona. Işte. Özümüz alkışlı ya, yakışı. Bak Berem, Danışık Keser dinliyorsunuz. Eşin Cefer ve Azerbay duet seslenmiş oldu. Teoman repertuarından paramparça. Biziz tembr olarak Azer'in sesi baritondu. Baritondu. Lirik tenordu. Ona göre uygunlaşma var burada. Hı-hı. Çok güzel. Mənələ gəri alındı. Torpun sonumuzda duetlər niyə adətən xanımla bəy arasında oxunur? Yəni bəylər arasında çox az duetlər görmüşəm. Xanımla çox təktik olur ki, bəy duetləri arasında çox qəşəng duetlər olsun, seçilmişlər olsun. Ümumiyyətlə, yəni xanım səsi incə olur, hı-hı, bəylərin səsi biraz qalın olur. Ona görə də yəni uyğunlaşma olur. Demə bəy, iki bəylər arasında rahat duet alınır. Məsəl üçün, bilirsiniz ki, bu yaxınlarda Aygün xanım mənim gecələrdə mahnımı söylədi. Bu, mən bilirdim ki, əgər məndən sonra bir bəy oxsaydı mahnını, o qədər də sevilməyəcəkdi. Düzdür. Amma Aygün xanım oxuyanda... Ona bir rəng biraz kalorit də qatır istər-istəməz. Düzdür, tamam, bilər razıyam. Və bu arada Fira, yarışmalarımızı dedik, hədiyələrimizi verdik, proqramımız öz axarı ilə davam edir. Elçin Cəfərovun canlı ifalarını dinləyəcək reklamlardan dərhal sonra. Güzel bir gün sevmek için çırpınır kalbim. Ele bil ki göylerden bir bulut inecek. Çok heyif uçmak olsaydı bahtı bitirmezdim. Görüş yerin seçtim gecikmeyecek. Yakin onunla gizli görüşümüz olacak bugün. Esir ellerim
gözlerim düğün. Onunla gizli görüşümüz olacak bugün. Aman Allah'ım nece şanslıyam ben bugün. Telesip taksi tutmaksın çok değilmezdim. Geciktiğimi görsen ama çok gülecek. Sözlerim düğün. Onunla gizli görüşümüz olacak bugün. E aman Allah'ım nece şanslıyam ben bugün. Onunla gizli görüşümüz olacak bugün. Aman Allah'ım nece şanslıyam ben bugün. Çok kaşayın, çok sevilen mahlardan da bak biri buydum, seslenmiş oldum. Hezer FM Radyosu'nda ben Mavi Cova sesinden bizi izleyen izleyicilerimiz de dinlediler ve izlediler. Ve bu arada Firam, peki içinden sen de bir duet okuyorsan. Benim indiki sesimden. Firam bayağıdan duet oynuyor bizden. Ben de sence, Azer sence sesim onsuz da artık oturup demeyizsen ki tam oturum ve ben danışmayayım. Yok yok ne bari, sen danışmasan ben neyini yarar? Azer bir haftaydı hastaydı yok idi. Bir hafta sesime ile güc vermişim ki iki saati danışmışam. Üç saattir canlı yayınlar aparmışam. Hafta içi beş günlük efirim 45 dergelerinde oldu. Demek istiyorsan ki. Ev yoktu bu şembe pazar ben sana kömeği yerim yani. Ben bu hafta sen varsan diye ne istirahat ediyorum. Bu hafta sonu ben sana kömeği yiyeceğim. O biraz danışır ama bu arada. Çünkü hekim deyip ki sesimi kur en azı deyip ki gün ərzində 20 dəqiqə danışabilirsin dedim ben. 24 saat ərzində 20 dəqiqə danışmak. 100%. 100%. Yani gayri mümkün olan bir şey ama çalıştığım kadarıyla yükü atıram hemkar aparıcımın boynuna. Yaxşı. O zaman ben danışım sağ olum Eybi salonundan. Danış. Ben danışım sağ olum Eybi salonundan ve dinleyicilerimiz de agah olsunlar ki sağ olum Eybi salonunda mükemmel bir kampanya var. Yatak desti, qonaq desti, yumuşak mebel desti, jurnal masası. Ve bununla yanaşı olarak hediyeler, aksesuarlar. Bunların ümumi şekilde predimetlerinin sayı 28 adet olmaqla hamısı bir yerde 1590 manata. Ulduz 1441 Salonlu Mebel Salonu'nun əlaqə nömrəsidir. Rahat şəkildə gedin Salonlu Mebel Salonu'na. İnanın ki, bax, bu kampaniyadan yararlanmaq mütləq vacibdir. Çünki 1590 manata həm yataq, həm qonaq, həm yumuşaq mebel desti, həm jurnal masasını almaq yalnız və yalnız Salonlu Mebel Salonu'nda mümkündür. Teodor Aleksandr'dan danışım. Teodor Aleksandr dünyanın en qabaqcıl mebel istehsalçılarından da. Amerika Birleşmiş Ştatları istehsal olan Teodor Aleksandr her növdə klasik və avantgard modelleriyle daimi olarak müştərilərinin zövqünü oxşuyur. Teodor Aleksandr 4000'dən artıq dizayn əsəri mebellər, işıqlandırma və aksesuarlar istehsal edir. Mebellər əsasən qırmızı ağaç, albalı ağacı, palıd ağacı və s. deyil ağaç növlərindən hazırlanır. Və qeyd edirik ki, dünyanın 36 ölkəsində Teodor Aleksandr mebel salonu var və artıq Azərbaycanda təşrif buyurub. Ünvan Akademik Həsən Əliyev 110C 055 525 85 75 Teodor Aleksandr mebel salonunun əlaqə nömrəsidir. Və danışaq niyə kino komediya filmindən 16 martdan etibarən artıq bütün kino teatrlarda var. Sabah da qala gecəsidir, mükəmməl bir qala gecəsi olacaq, buna tam əminəm.
Niye Kino Kamizya filminden kısa bir mezmunu sizin dikkatinize çatdırmak isterim. Uzun iller ülkemizin hüdudlarından kenarda mehkumluk hayatı yaşayan Asiman nihayet ki vatene geri dönür. Onu karşılayan Uşaklı dostu İsa Balan hemşekim problemleri olduğu malum olur. Evlenmeye hazırlaşan Asiman'a da pul lazım olduğundan Asanyol'a pul kazanmaya karar verirler. Lakin fersiz lider ucbatından neyinki pul kazanırlar eksine mafyaya borçlanırlar. Çıkış yolunu ise Asiman kendilerine geliri babasından kalma zingir dikiş maşını getirip satmaya da görür. Lakin bu ele de Asan olmayacak esir maceralar ise Meskent'te baş verir. 16 Mart'tan itibaren bütün kino tiyatrolarda Niye Kino Kamizya filmini izleyebilirsiniz. Eşin mikrofona yakın zahmet olmasa dinleyicilerimiz ve izleyicilerimizden yavaş yavaş sağollaşırıq. Son olarak üreye sözlerini deyim. Son olarak yine de tebrik etmek istiyorum dinleyicilerimizi. Bayramımız mübarek olsun. Ehvalımız güzel olsun. Ruzu bereket olsun inşallah. Kabahtadır inşallah. 20-21'i de bayramdır. Bayramda inşallah kabarede konsertteyiz. İnşallah. Hayırlı olsun, uğurlu olsun. Teşekkür ederim, çok sağ olun. Size teşekkür ederim. Bayramımız mübarek olsun. Doğrunu çok hoş oldu. Duet hususuyla hoş oldu Azer Bey. Teşekkür. Teşekkür ederim. Zevk aldım hakikaten. Bir daha teşekkürler hem öz adından hem musikçilerimiz adından. Musikçilerimizi ben isterdim ki musikçilerimiz dinlesin. Musikçilerimizi birbirine təqdim edəndə onlar hərəsi öz musiqi alətində bir balaca improvizə eləsinlər. Hələ bir şeylər eləyə bilərikmi? Kimdən başlaya bilərik? Nə məsləhət görərsiniz? Birinci bəlkə başlayaq Udarnikdən. Yoxsa? Udarnikdə genə bas gitarada Salih, klavyaturada Eşkin, sazda Elçin. Elektro gitarada Şamil, ses rejissoru Şamur. Sesler bağlı. Gece ve son olarak minnettarım müzikçilerimize. Teşekkür. Son olarak bir dana onu geydireceğim ki hal hazırda bizi Türkmenistan'dan izleyirler. İsti canlı canlı. Sana salamlarını gönderirler. Teşekkür edirler ki bugünkü günü. Salamlarımı çatdırıram. Bəli, özeldir ettiler bizim için. Hatta dedi ki benim hayatım hal hazırda Türkmenistan'da sofam yazı. Ve dedi ki Renata buradan söyleyin ki bu bayram günü ben onu çok severim. O çok kıskançdır, o benim bir denemdir. Ve elə mən sizin için sonuncu ifa Elçin Cəfərovdan bugün gelir. Türkmenistan'da salam yaşayan bütün Azerbaycanlılara. İfayılayacağım yani. İstədim mahnısını. Olsun, səsləndirək. Günləri sizin üçün canlı olaraq ifa edirəm. Və artıq onun ardından yekunlaşırıq. Özünüzə yaxşı baxın, dəyərli dinləyicilərimiz. Hələlik. Lal kəsilib baxıram, gedişinə tək qalıram. Ürəyim bilir, mənə ağır çətin. Ey lal kəsilib baxıram, gedişinə tək qalıram. Ürəyim bilir mən ağır çətin. Ətrimdən doymasın aramızda yaşananları yada salıp beni axtarsın, tapmasın. Təklikdən qorxsun hər səhər, mənsiz istədim qəlbindən silsin bir təhər. Mən tək yansın istədim bir gün görsün şəklini, dolsun istədim bir kimsəm var. Bu yoktu mu? Ondan sonsun istedim. Susarak bakıram, gedişinlə barışıram.
ürəyim bilir mən ağır çətin. Ətrimdən doymasın yaşananları yada salıb məni axtarsın tapmasın. Təklikdən qorxsun hər səhər mənsiz istədim qəlbindən silsin bir təhər. Mən tək yansın istədim bir gün görsün şəklimi dolsun istədim bir kimsən var mı yoxdur mu ondan sorsun istədim olsun hər səhər qəlbindən silsin bir təhər. Mən tək yansın bir gün görsün şəklimi dolsun istədim bir kimsən var mı yoxdur mu ondan sorsun istədim istədim dolsun istədim hər gün baxsın şəklimə gözləri dolsun istədim. Sponsorlar: Salovlu Mebel Salonu, Teodor Aleksandr, Danışır Xəzər proqramını təqdim etdi.